Üç tane kardeşim de apardılar Antizim'e. Neydi? Hangisi Bahçeye? Bahçeye, bəli. Oran yerine? Orada sorgu sual eləməyə. Mənim orada elə bir kardeşimin yanında, kardeşimin aparıqla xəstəxanaya Bakıya. Kardeşimin yanında olan maxı yoldaşları, elə bil onlar da xəstə olublar, kardeşimle bir yerde olublar da. Onlar bırakıldı, geldi bana dediler ki, kardeşin yani günahı yoktu. Kardeşin orada da deyirdi ki, mənim evime çatdırın ki, mənim günahım yoktu. Məni dişimi çıxardıqlar, bu boyda işkəncələr veriblər. Da özünü apartırıblar ki, morga ki, bu insan ölüb. Təzən kardeşimi kalkıp geldi, 2-3 dəfə kardeşime işkəncə veriblər. Ondan sonra kardeşim bu öyle tutup aparıb. Axırda deyiblər ki, boynuna almalısan da. Əsgər də gəldi, Neyi boynuna almaz? Erməniyə işləyibsən, Erməniyə əsgər keçirdibsən. Əsgəri də görmüşəm, elə bir özü talışdı səhvlənməmsə, Bəyquşov familiyası. Bəyquşov. Bəli, Bəyquşov. Əsgərə deyirəm ki, Mingəçevirdəyik. Deyirəm ki, niyə da, niyə qardaşım üzünə durdum? Qayıt deyir ki, valla deyir, mənə deyir, işkəncə verdilər ki, Abdullah evin üzünədir. Ben burada mütləq bir şey deməliyəm. İstəyirəm bunu Talış xalqının ziyalıları da bilsinlər bu məsələdə xalq olaraq iştirak edəsinlər. Mənim müşahidə elədiyim nədir? Bu sözü mən bir neçə deməzdə rəsəmişdən işmişəm. Üzümə duran Talış demri, əridir vəridir deyil, Talışdır. Bu ləyəqəsiz alçaq adamlar o qədər hiyləgər murdar düşməndir ki bunlar. Bunlar Azərbaycanda həm də bu hadisədən sonra yeri gələndə millətlər arası qarşıdurma yaratmaq üçün də. Baxın ha, məhz Talış bəzi gənclərini də tapıblar. Etnik mənsubiyyətinə görə Talışları qoyublar başqalarının üzünə. Bu sözü üzümə duran Talış idi ifadəsi qəsdən dəfələrlə təkrarlanır. Mən şəxsən hesab edirəm ki, əziz vətənlər, bu da əvvəlcədən düşmənin Moskvana hazırlanmış bir plandır. Məhz etnik qarşıdurma yaratmaq üçün Azərbaycanda belə bir üsuldan istifadə ediblər. Siz bilirsiniz ki, Talış xalqı bütün xalq olaraq mərd, dostluqda sədaqətli, kişi kimi döyüşən xalqdır. Şah İsmayıl Xətainin qoşununda Talışlardan ibarət qızılbaşlar nə qəhrəmanlıqlar ediblər, buna bütün dünya bilir. Amma bu günləri gətiriblər o iki dən zaman uşağı zəyibini tapıblar, qoyublar başlarının üzünə, üzüdə duran Talışdır deyə bunu təbliğ ediblər. Mən çox istərdim ki, Talış ziyalıları bu məsələdə diqqətli olsunlar və qoşulsunlar bizim bu mübarizəmizə, laqeyd qalmayın. Bu dövlətçilik məsələsidir.